Ölkədə anomal istilər gözlənilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, ölkə ərazisində hökm sürən anomal isti hava şəraitinin hələ davam edəcəyi, temperaturun bəzi yerlərdə 44 dərəcəyə qədər yüksələcəyi gözlənilir. Həftə ərzində ölkə ərazisində cənub-şərqdən quru və qızmar isti hava kütlələrinin daxil olacağı gözlənilir. Və bunun nəticəsində respublikamızda hava şəraitinin günəşli və anomal isti keçəcəyi proqnozlaşdırılır. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 35-39, 24 və 25-də bəzi yerdə 41 dərəcə ilə gizli, Respublikanın rayonlarında 35-40, 24 və 25-də Aran rayonlarının bəzi yerlərində 42-44 dərəcə ilə yüksələcəyi proqnozlaşdırılır. Əmək qanunvericiliyinə əsasən işə götürənlər havanın temperaturunun yüksək olduğu hallarda işçilərin həyat və sağlamlığının qorunması üçün zəruri tədbirlərin görülməsini təmin etməlidirlər. Əmək məcəlləsinin 233-cü maddəsinə uyğun olaraq havanın temperaturu 41 dərəcə Selsidən çox olduğu hallarda açıq havada və sərinləşdirici qurğular olmayan örtülü binalarda, otaqlarda və digər iş yerlərində bütün növ işlərin görülməsi dayandırılmalıdır. İşçilər üçün fasilələr verildikdə, bu fasilələrin vaxtı və sayı Həmkarlar İttifaqı təşkilatlarının razılığı ilə birgə qərar əsasında müəyyənləşdirilməlidir. Fasilələr verildikdə, işçilərin əmək haqqıları tarif maaşına uyğun olaraq ödənilməlidir. İşlər dayandırıldıqda isə, deməli, işçilərin maaşları, əmək haqqıları onların vəzifə tarif maaşının 3-də 2 mislindən az olamayaraq ödənilməlidir. Burada qeyd edək ki, ilk növbədə işçilər üçün sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması əsas götürülməlidir işə götürənlər üçün. Belə hava şəraitində kiçik ehtiyatsızlıq və diqqətsizlik müxtəlif məkanlarda, xüsusilə açıq sahələrdə və meşə massivlərində yanğınlarla nəticələnir. Həmçinin kondisionerlərə tələbatın yüksəlməsi elektrik naqillərinin yüklənib sonda qısa qapanmaya səbəb olma riskini artırır. Bunu nəzərə alaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl olunmalıdır. Həmçinin günvurma təhlükəsindən qorunmaq üçün belə günlərdə açıq havada, o cümlədən çimərliklərdə günəş şüaları altında çox qalmamaq, habelə açıq rəng yüngül, xüsusilə pambıq parçadan olan geyimlərdən istifadə etmək, daha çox kölgədə və ya sərin yerdə qalmaq və bol maye qəbul etmək tövsiyə olunur.